Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala Resulina Muhammed ve ala alihi ve sahbihi ecma'in. Amma ba'd. Demeli, bugün Balakən rayonundan kardeşlerden biri sesli olarak internet üzerinden mənə belə bir sual ünvanlayıb. Sualın təxmini mətni də bundan ibarətdir ki, həmin kənddə, yaşadıkları kənddə, məntəqədə bir məscid var və təbii ki, məscidin imamı bidət əhlidir, ola bilsin sufilərdəndir və onlar hər namazdan sonra toplu şəkildə zikr edirlər. Və təbii ki, qardaşlar da Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnətinə həris olan bəzi qardaşlar o məsciddə gəlib birinci səhvdə yer tuturlar və həmin imamın arxasında namaz qılırlar və o imama tabi olan, yəni o imamla, yəni o imamın bidətinə tabi olan, o imamla birlikdə hər namazdan sonra toplu və səsli şəkildə zikr edən o yaşlı insanlar isə imamın arxasında yer tapa bilmədiklərinə görə səfin sağında və ya solunda dururlar. Və bu da məscid əhlinin, xüsusən də imamın narazıçılığına səbəb olub və imam qardaşlardan xahiş edib ki, həmin gənclərdən, o gənc müsəlmanlardan xahiş edib ki, və ya tələb edib ki, siz əgər bizimlə birlikdə, yəni toplu şəkildə zikir etmirsinizsə, onda mümkündürsə mənim arxamda səhvdə durmayın, qoy o qoca yaşlı insanlar və ya mənimlə birlikdə o toplu səsli zikri edənlər dursun, siz səfin, belə deyək, sağında və ya solunda durun. Və həmin qardaş bu məsələ ilə əlaqəli səsli olaraq bir sual ünvanlayıb ki, biz nə edək bu halda, biz nə edək? Və təbii ki, bu sual səbəb oldu ki, mən bugün bu qısa formatlı və dəvət barəsində və dəvətdə bidət əhli ilə, ümumiyyətlə insanlarla müamilə barəsində qısa formatlı bu dərsi, nəsihəti hazırlayım və təbii ki, ən birinci özüm nəsihətə möhtacam hər kəs kimi və bu sualın cavabında belə bir dərsi hazırlamağıma səbəb olub ki, bu formatlı suallar daima gündəmdə olur. Yəni, qardaşlar, insanlar öz arasında belə şeyləri tez-tez eşidirlər və bu suallarla, bu hallarla tez-tez rastlaşırlar. Və təbii ki, bu sualın cavabında mən həmin qardaşlara onu deyirəm ki, ümumiyyətlə, birinci növbədə siz çalışın o məscid imamının dediyi kimi onun arxasında yox, səfin sağında və solunda durun. Hətta fitnə olmasın və söz-söhbət çıxmasın deyə. Yəni, şeytan üçün, onun vəsvəsəsi və fitnəsi üçün əl yeri qoymayın. İmamın arxasında durmayın, səfin sağında və solunda durun. Həm birinci səfin savabını qazanmış olarsınız və həm də ki, şeytanın yol açmaq istədiyi fitnədən uzaq durmuş olarsınız. Həmçinin nəsiyyətim budur ki, bütün qardaşlara və ilk növbədə öz nəfsimə, ümumiyyətlə, böyüklərə hörmət edin. Yəni, böyüyə elə böyük olduğu üçün, axsaqqala elə axsaqqal olduğu üçün hörmət edin. Fərq etməz, o bidət əhlidir, ya bidət əhli deyil. Fərq etməz, hətta o namaz qılır və ya namaz qılmır. İbrahim aleyhissələm öz atasına, Azərə, baxma ki, atası müşrik idi, büt düzəldən, büt satan idi, ona müraciətində deyir ki, ya əbəti, ya əbəti, yəni ey atacan, müraciət formasına fikir verin, kiçiyin böyüyə qarşı olan münasibəti. O səbəbdən məsləhət budur ki, ümumiyyətlə, belə hallarda
çalışın getdiyiniz, daima namaz qıldığınız o məscidin əhli ilə qanayıb qarışın. O məscidin əhli ilə qanayıb qarışın. Bu o mənaya gəlmir ki, gedib onların bidətlərində iştirak edin. Xeyr, söhbət, ünsiyyət, hörmət etmək mənasından gedir. Yəni, məsələn, həmin məscidin imamını təbii ki, sən hər namaza gələndə görürsən. Və sual verirəm sənə, ey gözəl qardaşım, sən axırıncı dəfə o məscid imamına yaxınlaşıb da, haçan onun hal əhvalını soruşdun? Haçan yaxınlaşıb dedin ki, Sələmun aleykum, ey dayı, ey əmi və ya ey baba, yaşına görə müraciət edirsən və haçan dedin ki ona, yəni, halın necədir, keyfin necədir, bugün özümü necə hiss edirsən, məsələn, ola bilsin, eşitdim ki, dünənləri xəstələnmişdin. Haçan o xəstələnəndə gedib onu ziyarət etdin. Haçan özün bir məclis təşkil edəndə, bu məclis ola bilər toy məclisi olsun, ola bilər hər hansı əqiq məclisi olsun və s. və ilaxır və ya Ramazan bayramında, Qurban bayramında qardaşlarla toplaşa bilərsən, bir məclis qura bilərsən, haçan belə məclislərdə o axsaqqalı, o məscid imamını öz məclisinə dəvət etdin. Və bu məsələlər dəvətdə çox önəmlidir. Çox önəmlidir. Bu şeylərə fikir verilməlidir. Bugün səni, məni insanlara vəhşi bir tayfa kimi tanıdıblar. Və təbii ki, bunun da bəzi səbəbləri var. Və səbəblərdən bir yönü gedib rafizlərə çıxır. Çünki Azərbaycanda bugün əksər insan regionla da olsa, dildə də olsa şiədir və o yöndə onlar üstünlük təşkil edirlər və səni məni gözdən salmaq üçün bu yöndə təbliğatlar aparırlar. Səni məni cəmaata baş kəsən vəhşi tayfa kimi təqdim edirlər. Və fikir verin bugün və təbii ki, səbəbin başqa bir ucu da gedib xavarizlərə çıxır. Bugün terror əhlinin, xavariz mənhəcli, məzhəbli, xavariz təfəkkürlü, bəzi cahil insanların etdiyi cahilyana əməllərə görə sən və mən əziyyət çəkirik. Və dəyən zərbə də sənin mənim şəxsimə yox, biz şəxsiyyətdən danışmırıq. Dəyən zərbə dəvətə dəyir. Məsələ bundadır. Və bugün Azərbaycanda vəziyyət necədir? Azərbaycanda vəziyyət belədir ki, artıq sələfilik qeyri-ənənəvi bir məzhəb kimi tanıdılıb və qeyri-ənənəvi bir məzhəb kimi insanlar arasında təbliğ edilir və bu cür də qəbul edilir. Qeyri-ənənəvi, yəni elə bil ki, hər hansı bir xristiyan və yahudi təriqətlərindən bir təriqət kimi. Yəni, qeyri-ənənəvi, yəni Azərbaycan xalqına və millətinə yad bir fikir, ünsür. Yəni, biz bilməliyik ki, vəziyyət belədir. Və bu vəziyyəti düzəltmək bugün, ey əziz müsəlman qardaşım, sənə qalıb. Bugün bu əcaib və qəribə xoşa gəlməz vəziyyəti düzəltmək sənə və mənə qalıb, bizə qalıb. Və bu vəziyyəti düzəltmək üçün ən gözəl üslub dəvətdir. Dəvət. Gərək sən yaşadığın cəmiyyətdə, bu istər məscid əhli ola bilər, istər sənin yaşadığın məhəllənin, məntəqənin cəmatı ola bilər, bu sənin qonşuların ola bilər, qohum əqraban ola bilər, fərq etməz. Yaşadığın mühitdə insanlarla qanayıb qarışasan gərək. Yenə deyirəm və təkrar edirəm, söhbət onların haram məclislərində, bidət olan əməllərində iştirak etməkdən gedmir. Söhbət bu nəsiyyətin əvvəlində qeyd etdiyi məsələlərdən gedir. Və bir misal gətirə bilərəm, öz başımıza gələn və özümüzün tətbiq etdiyimiz bu yöndə. Təxmini bir olar 5-6 il bundan qabaq, yaşadığım məhlədəki, məntəqədəki gənclərlə, müsəlman qardaşlarla birlikdə bir məscidə gedirdik və daima gedib gəldiyimiz məscid idi gündəlik namazlara və ya cümələrə.
Və təbii ki, məscid sufilərin məscididir və bidət əhlidir və bu cür problemlərlə biz də qarşılaşırdıq. Amma biz nə etdik? Biz onlarla gözəl ünsiyyat qurduq. Onlarla dedik, güldük, oturduq, danışdıq, söhbət etdik, hal əhvallarını aldıq. Və məsciddə biz siz ayrılığını yığışdırdıq. Yəni artıq məsciddə belə bir ifadə yox idi. Biz və siz. Baxın, ilk növbədə bunu aradan qaldırmaq lazımdır. Bugün bir məsciddə gedirsən, görürsən ki, məsciddə belə ifadələr var. Bizimkilər, sizimkilər. Bu ifadə gərək yığışdırıla. İlk növbədə bundan başlanıla. Və biz nə etdik? Bayaq dediyim kimi, böyüklərə hörmət, kiçiklərə şəfqət, gözəl ünsiyyət, münasibət və onlardan kimsə xəstələnəndə gedib onun xəstəsini ziyarət edirdik. Və onlardan kiminsə, həmin o bidət əhlindən, sufidən kiminsə bir çətinliyi olanda, hətta maddi və mənəvi fərq etməz, gedib onun o çətinliyinə şərik olurduq, aradan qaldırırdıq. Və onlardan kiminsə cənazəsi düşəndə o cənazənin qaldırılması və dəfnində canla başla iştirak edirdik. Və bizdən kiminsə bir məclisi, toy məclisi, əqiq məclisi, Ramazan, qurban münasibəti ilə qurulan məclis olanda həmin məscidin imamını həmin məclisə dəvət edir və onu həmin məclisin başında otuzdururduq. Və belə münasibət, xoş münasibətdən sonra Allah şahiddir bu sözümə, həmin məscidin imamı tövbə etdi. Və indi də həmin məscidin imamı sələfi əqidədədir. Və təbii ki, sonra onu məscid imamlığından çıxartdılar, çünki qabağına bəzi şərtlər qoydular və o da o şərtləri qəbul etmədi. Bax, dəvət belə olur. Gözəl əxlaqdan gözəl dəvət heç yanda tapa bilməzsən. Bu məsələ həmçinin taravih namazlarına da aiddir. Çünki Ramazanda belə suallar çox verilir və daima hər Ramazanda bu suallar ünvanlanır ki, biz bir məsciddə gedirik və o məsciddə, o məscidin cəmaatı imamı 23 rükət namaz qılır və biz nə edək? 8 qılıb çıxaq, yoxsa onlara tabi olaq. Cavab budur ki, onlara tabi ol. Onlarla birlikdə 23 rükət namazı qıl. Düzdür, yaxşıdır ki, 8 qılasan. Məsələ ondadır ki, əgər 8 qılıb çıxacaqsan və bu bir təfriqəyə və fitnəyə, xoş görünməyən səhnəyə səbəb olacaqsa, elə o məscidə gedməyindənsə gedməməyin məsləhətlidir. Elə o 8 rükəti evində qıl. Və get başqa məscidə, hansı ki o məsciddə 8 qılırlar. Amma 23 rükət qılınan məscidə gedirsənsə onlara tabi ol. Yenə də öz başımıza gələn bir hadisəni xatırladıram. Bayaq qeyd etdiyim məsciddə. Təbii ki, insanlar 23 rükət namaz qılırdılar və biz qərarlaşdıq ki, bu məscid bizim evimizə yaxındır və məsləhətdir ki, elə o məsciddə gelib gələk. Və Ramazan boyunca o məsciddə gedib gəlirdi və təbii ki, o cəmaatla birlikdə 23 rükət namaz qılırdıq. 8 qılıb çıxmırdıq. Bunlar da bunu müşahidə edirdi, görürdü bu birliyi. Bir gün, iki gün, üç gün, dörd gün və nəhayət 5-ci gün özləri, yəni o məsciddə olan axsaqqallar özləri məscid imamından xahiş elədi ki, elə mümkündürsə, hamımız birlikdə 8 qılaq. Yəni, 23 rükət qılmaq biz qocalara, yaşlılara ağır gəlir. Və sonra elə oldu ki, yəni o məsciddə ta Ramazan axırına can 8 rükət namaz qılındı və hətta bəzən, təsəvvür edin, o sufi məscidində taravih namazlarını qılmaq üçün imam olmayanda məni imam qoyurdular. Sələfi birini bir sufi məscidində taravih namazlarını qıldırmaq üçün imam qoyurdular. Bax, məsələ budur. O səbəbdən gərək insanlar dəvət məsələsində çox diqqətli və çox həssas olsunlar.